Hər vaxtınız xeyir olsun, dəyərli şagirdlərimiz, hər birinizi salamlayıram. Əziz 9-cu sinif buraxılış imtahanına hazırlaşan şagirdlərimiz. Bu gün sizlərə Güvənd nəşriyyatından sınaq 14-ün izahını təqdim edəcəm. Bundan öncə 13 sınağın izahını təqdim etmişəm, bu gün isə 14-cü sınağın izahını təqdim edəcəm. İzah keçməmişdən öncə sizlərdən xahişimiz budur ki, YouTube kanalımıza abunə deyilsinizsə, YouTube kanalımıza abunə olun, videolarımıza rəy yazmağı, bəyənməyi unutmayın. Siz abunə olun, siz bəyənin ki, bu tür video izahları YouTube kanalımıza yerləşdirəndə anında da xəbərdar olasın. Həmçinin bizim şagirdlərimiz üçün tam ödənişsiz WhatsApp qrupumuz fəaliyyət göstərir. Həmin qrupa daxil olmaq istəyirsinizsə 051 785 1525 bu nömrə ilə WhatsApp vasitəsilə əlaqə saxlayırsınız. Həmin sizə lazım olan qrupa yönləndirir. İndi isə keçək sınağımızın izahına. Deyir, dimdik sifətinin fonetik təhlilinə aid səhvini müəyyən edin. Demək bizə lazımdır dimdik yox ha, dimdik. Baxın, vurğu birdədir. Dimdik sifət. Yazılı ilə yazılı arasında bir fərq var. Bu sifət olanda dimdik olur, dimdik. Yəni ki, burada k y əvəzlənməsi baş verir. K xeyişdir xəvəzlənmə, bax, dimdik. 3 cingitli bir kar samit var. 3 cingitli bir kar samit. Var. Bəli. D, M, D. Cingitli, xiştirik də kar. Doğrudur. Bizə səhv lazımdır. Ahənc qanunu tabe sözdür. Bəli, tabedir. Vurğusu son heciyə düşür. Xeyr, vurğu sona düşmür. Çünki vurğu qeyd etdiyim kimi birinci hecədədir. Dimdik. Cavabı deyilməli. İsim olsaydı, vurğu sonda olardı. 2. Əvəzlik və ədat kimi işlənə bilməyən sözü müəyyən edin. Necə dediyin? Bax, əvəzlik. Məsələn, əvəzlik kimi deyə bilər ki, sən ona necə dedin? Sual əvəzliyi. Bir də deyə bilər ki, necə dedin? Nə dedin? Belə, elə kimi. Baxın, kimi sözü ədat kimi işlənmir. Bunların hər birisi, qeyd hər birisi əvəzlik ədat kimi işlənən bir halda. Kimi sözü isə ədat kimi işlənmir. Cavab olacaq C bəndə. 3. Hansı cümlədə yiyəlik hallı isimlə başlamır? Türkiyənin bir çox şəhərlərində Türkiyənin şəhərlər yiyəlik hallı. Qardaşın hər kəsdən hündür görür. Baxın, sənin qardaşın, öz qardaşın bu mənsubə şəkildir. Çünki bu sözün əvvəlinə biz öz əvəzli əlavə edə bilirik. Cavab odur. 3-də B. 4. Bir digərlər eyni köklü sözdir. Başlamaq. Baş başla başlamaq. Baş başsız. Baş başdakı. Baş başlıq. Başqa söz isə sadə sözdür. Sadə söz digər sözdə eyni köklü ola bilməz. Cavab odur. C bəndir. 5. Sintaki gərginlik ürəklə çalışmağımıza mane olurdu. Cümləsinin morfoloji təhlili bağlı səhvi göstərin. Sintaki yer zərfi xeyr. Çünki dakidəki sifət düzəldir. Yer zərfi düzəltmir. Demək, səhvin biri 1. Gərginlik kökü feil olan sifətdən düzəlmiş isimdir. Gərmək feili, gərgin sifət və gərginlik ismi doğrudur. Ürək ismi lə qoşmadır. Gərgin ürəklə çalışmağımıza burada lə qoşma deyil. Ürəklə hansı tərzdə necə bu zərfdir? 3-ü də səhv kimi götürəcək. 1, 3 səhv kimi götürəcək. Çalışmağımıza mənsubiyyət bu hal kəsik məsdərdir. Çalışmaq, baxın, çalışmaq məsdər. Imız mənsubiyyət A yönlü çalın şəkildisi. Doğru. Mane olur, xəbər şəklində işlənmiş mürəkkəb fəldir. Bəli, mane olunur, mürəkkəb fəldir. Cavab olacaq 1 və 3, yəni C bəndir. Biri frazoloq birləşmə kimi işlənə bilmir. Burnundan tutmaq, burnundan vurmaq, burnundan gəlmək, burnundan düşmək, burnundan gətirmək. Bax, biz bunların hər birisinə burnundan vurmaq, yəni nəyəsə deyir, burnundan vurdum, dalı qaytardım. Mən nəyəsə inkar etdim. Olar. Burnundan gəlmək, deyir, yediyin burnundan gəldi daha. Burnundan düşmək, bəli, olar. Burnundan gətirmək, bəlidir, onun yediyini burnundan gətirəcəm. Amma burnundan tutmaq ifadəsi frazoloq birləşmə deyil. 6 olur cavab bəndir. 7. Eyni sözün təkrarı ilə düzələn sifətin işləndiyi cümlə edin. Eyni sözün təkrarı ilə düzələn sifətin kələk ötürü yollar bu, biri ayrılışdır bilməyəndə. Danışdığı uzun-uzun əhvalatları, baxın, uzun-uzun əhvalat, bəli, baxın, eyni sözün təkrarı ilə işlənmişdir. B bəndə. Xeyirli əməl dalınca qaça-qaça, qaç-a-ə, bu feili bağlamadır. O əl qolunu sallaya-sallaya yeridir. Sallaya-sallaya bu zərfdir. Novruz qabağı hər yerdə kösa-kösa oynayırdılar. Nə oynayırdılar? Bu isə isimdir. Bizə oldu cavab demək. Bir bəndi. 8. Sadə feillərdən ibarət cərgən müəyyən. Pozuldu, səbildi, axıldı. Pozuldu, səbildi, axıdıldı, axıd,
axıdıldı, düzeltme. Dözdü, sadə, güvendi, sadə, utandırdı, düzeltme. Qorxudu, düzeltme. Küstürdü, düzeltme. Yalvardı. Bağladı, düzeltme. Yazdırdı, düzeltme. Ütülətdirdi. Ayırdı sadə, qaytardı sadə, yığdı sadə. Cavab olsun, hə, ebəndi. 9. Ben dedim, birində antonim sözlər digər eyni nitqəsinə aid deyil. Antonim sözlər digərlərlə eyni nitqəsinə aid deyil. Aslanın erkəyə dişisi olmaz. Baxın, deyir, ben dedim, birindəki antonim sözlər digər eyni nitqəsinə aid deyil. Aslan erkək dişi. Qocanın bili, cavanın bili. Qoca, cavan. Yol böyün su kiçin, böyüyü kiçik. Güney, quzey. Ağıllı, dəli. Bax, hər bir antonimin altında biz xətt çəkirik. Gəlib baxaq. Baxın, bunlar erkək, dişi, qoca, cavan, böyük, kiçik, ağıllı. Bunlar hər bir sifat olduğu halda güney, quzey ifadə isə isimdir. Baxın, güney və quzey. Bax, bu sözlər isim olduğu halda digər isə sifətdir. 10. Nöqtənin yerinə uyğun gələn hərfləri ardıcıl müəyyən edin. Baxın, bir-bir diqqətli olacaq. Olacaq müdir, bax, ü, gü, güman, gərə. Man, güllə, baran. Baxın, boran yox, güllə, baran. İ, ü, ə, a. Cavab olacaq demək. Onda A bəndi. Gəldi növbəti mətnimizə. Baxaq burada. Qəribə mübahisə mətnidir. Bunu sizlərə bərabər oxuyuram. Sonra baxacaq. Bir çoban çöldə qoyun otarırdı. O atını ağaca bağlamışdı. Yaxınlıqdan keçən bir varlı ac olduğu üçün yolda dayandı. Atını saxlayıb həmin ağaca bağladı. Atını saxlamaq. Özü də süfrəsini açıb çörək yeməyə başladı. Bu görən çoban atını başqa ağaca bağla. Düzünü deyim ki, mənim atım vəhşidir. Vurub sənin atını öldürər. Varlı çoban dedi. Varlı cavab verdi. Heç nə olmaz. Mənim atım özünü qoruya bilər. Çobanın atı şıldaq atıb varlının atını öldürdü. Birazdan atlar dalaşmaya başladı. Çoban qəti şəkildə etiraz etdi. Axırda hakim yanına gəlib dedilər. Varlı yapışdı çobana təyindən ki, atımı bunu ver. Divanxanaya çatan kimi varlı adam hakim edildi. Bu çobanın atı mənim atımı təpişlə vurub öldürdü. İstəyirəm ki, atım pulu versin. Hakim ədalətli adam idi. Hakim ədalətli adam idi. İnsan arasında varlı, yoxsul kasıb olduğuna görə fərq qoymurdu. O çobandan soruşdu. Hakim, bu adam düzmü deyir? Çoban dillənmədi. Hakim nə qədər çalışdısa çoban səs çıxmadı. Axırda hakim dedi. Deyəsən bu çoban nə oldu? Ona görə başqa şahid tapmayana qədər mən sizin şikayətinizi qəbul etməyəcəm. Varlı üzünə çıxdı. Lalzad deyir. Bu yaz bunu əvvəl dili boğaza qoymurdu. Nə deyirdi ki? Deyirdi, atını mənim atım yanında bağlama. Atını vurub öldürər. Hakim həm də ağıllı adam idi. O gün tövdə dedi. Anlamadım. Bunun sənə çoban dedi. Axı o danışa bilmir. Varlı da qədəmində. Mən olsa deyəndə laf gözəl danışırdı. İndi niyəsə dili udub. Aha, demək o səni xəbərdar edib. Onda günah sənin özündədir. Sonra hakim üzünü çoban tərəf tutdu. Qardaş, bəs bayaqdan niyə demirsən çobanda? Mən istəyirdim ki, bu həqiqəti öz dili ilə söyləşin. Gəlir ki, 11-ci suala çərçivə çək verilmiş cümlələrin düzgün ardıcıllığını. Bizə düzgün ardıcıllıq lazımdır. Baxaq. Demək. Bir azdan atladılar, şunu başladılar. 2. Baxın, 2. Çoban atı şıllaq atıb onu öldürdü. 1. 2. 1. Varlı yapışdı çoban ətəyindəki atın pulunu ver. 5. Axırda hakim yanına gəldilər. 4. Çoban qəti şəkildə etiraz etdi. Bax. 3. 21 500 çoban qəti şəkildə etiraz etdi. Axırda hakim yanına gəldilər. Bax 4 birinci demə bura gələcək. 3 sonra 4. Baxın mübarizə olacaq. 21 534. Bax cavabımız olacaq bizim 21 534. Bax B bəndi. Mətnlə bağlı düzgün kimi idi. Çoban o qədər əsəbləşmişdi, əsəbini aşıra bilmədi. Xeyr, səhvdir. Çoban bilərəkdən danışmırdı. Varlı adam hakimin qərarına etiraz etdi. Bəli. Çoban varlı kişinin özünün həqiqət etiraz etməsini gözləyirdi. Bəli. Varlı adam özünü haqlı hesab etdiyin zərərinin ödənməsi tələb edirdi. Yox. Varlı adam özünü haqlı hesab etdiyi üçün zərərini ödəmə. Özünü haqlı hesab etdiyi üçün yox. Atını öldürdüyü üçün zərər tələb etmək istəyir. Bu da yanlışdır. Bir də yanlışdır. Cavab oldu da 2 və 3, yəni 12-də A bəndi. 13. Üzərinə rəqəm yazmış hansıdır? Mətində həqiqi mənadadır. Bizə həqiqi məna lazımdır. Demək, gəl baxaq. Süfrəni açmaq. 1. Süfrəni açırsan. 1. Sonra 2 ardıdır. Fərq qoymaq məcazidir. 2 məcazidir. Sonra yanını bağlama 4.
3 hanı? 3'e de baxaq. Özündən çıxmaq. 3'dən 2 məcaz edib, 1'dən 4 qalacaq. 3'dən 2 məcaz edicə. 3'dən 2 məcaz edicə qalınaq 1'dən 4. 14. Yanlış əlaqələr mövcuddur. Səbəb nəticə? Çoban varlının atının zərər görməsini istəmirdi. Varlı atının başqa yerə bağlanmasını dedi. Bizə demək yanlış fikirlər lazımdır. Bu doğru. Yolda keçən adam acımışdı, atını saxlayıb özü üçün sifir açdı, doğru. Çoban atını narahat edilmədi, narahat yox, qorxurdu ki, onun atını öldürə, 3 səhvdir. Hakim şikayətçini görən kimi varlı kişinin yalan danışdığını anlamı xeyr, dərhal yox, çünki sonda çoban dinməyəndə bildi, 3-4 yanlışdır. Çoban atı varlı atını öldürdü, varlı atı bunu tələb etdi, doğru cavab oldu 3 və 4, yəni abəndir. Məzmun baxımında mətnin sonunda uyğun ikinci mövzu. Çoban hakim qərarının əsas kişiyə yenə at almalıdır. Xeyr. Hakim çobanın həbsinə qərar verdi. Hakim çobanın kişini xəbərdar etməməkdə ittiham etdi. Hakim hər iki tərəfin haqqı olduysa, beləcə də varlı adam öz dilinin bəlasına bax, öz dilinin bəlasına. Çünki o dilinə deyildi ki, mənə çoban dedi ki, atı burada bağlama. Biri hakim obrazına aiddir. Müdrik idi, ədalətli idi, imkanı şəxsə daha çox hörmət edir. Xeyr. Onun üçün fərqi yox idi. Varlıdır kəsibdə əsas da ədaləti bərpa edirdi. 17. Tün rəngdə verilmiş ifadə mənası hansı bənddə verilmişdir? Boğazı yığılmaq, ağzına salıb oturmaq. Gəl baxaq tün verilmiş ifadəyə. Dili boğazı qoymurdu, yəni dil ötürdü, çox danışırdı. Çox danışmaq. Təkrar danışmaq, baxın. Çox danışmaq, dili boğazı qoymurdu. 18-ci sualdır, baxaq. Mətnə əsasən şikayətin hakim tərəfindən qəbul olunması üçün hansı şərt vacibdir? Şahid olmalıdır. O deyir ki, bu danışa bilmir, mən gedib başqa şahid tapmalıyam. Şahidin olması yəbəndir. Etiraf xəbərdarı reaksiyanın nəticə. Baxın, etirafa yaza bilər ki, etiraf edir ki, deyir ki, mənim atım vəhşidir. Bax, atım vəhşidir. Vəhşidir. Xəbərdar deyir ki, sənin atını öldürəcək. Sənin atını... Atını öldürəcək. Reaksiya. Mənim atım özünü qoruya bilər. Hə? Deyək ki, atım özünü qoruya bilər. Nəticə nə olur? Çobanın atı varlının atını öldürür. Belə deyək. Bəli. 20. Gücün kimin tərəfində olmasının mənim üçün əhəmiyyəti yoxdur. Əhəmiyyət olan odur ki, haqq kimin tərəfində deyil, hansı obrazın hakim obrazına əlaqələndirə bilər. Çünki obraz kimi yaza bilərik. Bax, obraz hakim. Çünki hakim üçün fərqi yox idi. Yazıram hakim obrazı. Hakim obrazı yaza bilərik mi? Bəli. Çünki o çobanın əgər kasıb olduğunu, kasıbları əgər üstünlük versəydi və yaxud da varlı üstünlük versəydi, çobanın tərəfində durmaq. Onun üçün fərqi yoxdur. Əsas ədaləti bərpa etmək idi. İkinci növbəti mətnimizə. Misli də yeni sentyabrdandır. Buna da diqqət durdu. Çox maraqlı bir mətindir. Suallarımıza keçək. Deyir ki, mətnin giriş hissəsini gəncləndirə bilmək baxımında uyğunluq. Mətni oxuyacaq çox gözəl mətnidir. Siz oxuyarsınız. Mən sizə cavablarda kömək edim tapılmağında. Demək ki, baxın, giriş əsas nəticə hissəsindən biz götürürsə əgər, demək, giriş hissəyində çayın iki adı var. Biri Əlbəhri, biri Nil çayı. Birə yazıcıq C, giriş yazıcıq C. Sonra Nil, əsas da Nil sahilindəki bu göl təəccüb yaradır. İki yazıcıq B. Yağışın yağması Nil sulunun artı, eyni zamanda E. 2 B E gedəcək. İnsan böyük minnətdarlıq hiss olurlar. Üçdə də A və bayram vaxtı hamı bir yer toplamışdım deyib bəndir. Baxın, 1C, 2B, E, 3AD. Bunu götürə bilək. 21 cavab deyib bəndir. Nil çayın aid deyildir. Aral dənizinə tökülür. Demək aid olmayan deyilsə, Nil çayı bəli. Nil Afrikanın, demisil Afrikanın şimal şərqində yerləşir. Nil də Aral dənizinə tökülür. İki adla tanınır. Bəli, Əlbəhir və Misir. Düzdür. Demək, sentyabrda daşır. Bəli, Nil sentyabrda daşır. Çünki daşdığı ildə ilin başlanğını sentyabrdan götürürlər. Uzunluğu təyin edilməyib, təyin edilib. Yayda su azalır. Xeyr, su azalmır. Yəni, mətnə deyə bilərik, su azalmır. Daha bu olacaq, demək 22-də. Demək, 3 və 5, yəni evəndir. Mətnə hansı olacaq cavab yoxdur. Nil çayı başlanğını haradan götürür? Demək, Nil çayı demək, başlanğını götürməsi haqqında demək, biz deyə bilərik ki, götürməsi haqqında məlumat var
Nisan keçdi, səhrad ildə neçə dəfə yağış yağır? Var ildə, bəzən il olur heç yağış yağmır, yəni orada qeyd olunub. Doğru. Ağ Nil Mavin harada yerləşir? Ağ Nil Mavin haqqında məlumat yoxdur. Nil çayı hansı səhradan keçir? Bax, məlumat yoxdur mətndə. Cavab oldu 3 və 4, yəni evəndir. Qarşına rəqəm yazmış hansı cümlə mətn məzmunu ilə ziddiyyət təşkil edir? Gəlin sizlərlə bərabər biz həmin cümləni tapaq. Demək. Amma keçən əsrin əvvəllərində coğrafiya şunu müəyyən etmişdilər ki, Nil çayının iki başlanğıcı var. Nil. Ki, bu iki çay beş Nil yaradır. Doğru. 3. Hər il sentyabrın Nil suyun ən yüksək həddə çatır və 10-12 metr artır. Düzdür. Digər bir başlanğıcı olan Nil Ağ Nilin mənbəyi ilə uzun uzun yağışlı olur. Sonra daşan Nil insan az qalmasına xeyr. Əksinə baxın, daşan Nil insanların az qalmasına səbəb olmur. Əksinə daşan Nil insanları daha çox məhsuldar. Çünki Nilin gətirdiyi çöküntü torpağın üst qatına yayılır və baxın, bol məhsul isə vadidə yaşayan milyonlar əhalinin az qalmasını demək idi. Daşanlı insanlar azlıq arasa, bax bu hissə 5-ci sinif mətnin məzmununa uyğun deyil. Biz yazacağıq demək 5-ci. Mətnə bu nəticə çıxarmaq olmaz. Su insan həyatının olduğu böyük əhəmiyyətə malikdir. Baxın, bizə deyir ki, mətnindən ha, kənardan yox. Bizə mətnindən nəticə çıxarmaq olmaz deyir. Doğrudur. Çaylı insana məişət böyük problem yaratmır. Əksinə, mətndə Nil insanlara böyük bolluq gətirir. İki səhvdir. Təbiətdəki bəzi hadisələrin sirrini müəyyən etmək mümkün deyil, bəli. Su qıtlığı olan yerlərdə əhali süni gölə yatmağa çalışmışlar. Baxın, bizə mətn lazımdır. Mətnə əsasən bax bu variant yanlışdır. Demək cavab oldu 2 və 4, yəni B bəndi. Mətnə əsasən qədim misirlilərin məşğuliyyəti nə olduğunu əsasən əkinçilik idi. Çünki Nilin gətirdiyi o bol çöküntü nəticəsində insanlar məhsullarla məşğul oldular. Mətnin biri abzasının bir-birini qarşılıq olan hansı sözləşdirilmişdir? Nilin başlanğıcı, Nilin mənbə. Baxın, başlanğıc və yaxud da ilin başlanğıcı, ilin mənbə. Baxın, başlanğıc, mənbə sözləri biz burada da görə bilərik. Bir-birini sinonim, baxın. Başlanğıc və mənbə sözləri götürə bilərik. Baxın, öz başlanğıcını eyni zamanda digər mənbəyi, baxın, mənbə və başlanğıc sözləri biz bir-birini sinonim. Nilin başlanğıcı, Nilin mənbə götürə bilərik. Növbəti. Mətnin nöqtənin yerinə hansı bənddəki fikir yazıla bilməz? Baxaq. Demək, mətnin nöqtənin yerinə hansı bənddə fikir yazıla bilməz? Nil çayın suyu, yağışın yağması, Nilin bol suyu, daşan Nil çayı, Nilin daşması. Demək, gəl baxaq. Nöqtələrin yerinə görə nə yaza bilər ki, bura? Yazıla bilməz deyir, hə? Heç yeni il başlaması kimi qeyd edirlər. Həmin günlər misillər çox təmiz qeyd edir. Qurban kəsirmişlər ki, Nilin daşması onlar üçün daha çox bərəkətli olsun. Baxın, bura Nilin daşmasına aid fikirlər yaza bilərik. Əgər deyirsə bilməyərik, Nilin daşmasından kənar. Baxın, Nilin daşmasından kənar. Nilin bol suyu, yağışın yağması yox. Baxın, bunu gəlir. Çünki hər birisi Nildən bağlı olduğu halda, amma bu Nildən bağlıdır. Biz bu fenomeni yaza bilmərik. Gəldik 29-a. Rayonda ötən gün yağan leysan yağış çayın daşmasına səbəb oldu. Belə ki, axşam saatlarının yaxınlığı kəsənti məcrasına çıxaraq ətraf ərazilər olan evlərə həyət və yaxud zirəzim basıb. Çay suları həyət yanaq təsərrüfata ziyan vurub. Hazırda təbiət hadisələrinin nəzərə alınmaqsa ərazi texnika cəlb edilib. Qeyd edək ki, əvvəllər intensiv yağıntı zamanı bu çay dəfələrləşib. Əsas mətn digər. Baxın, əsas mətndə bax bizə nə deyir? Bax biz əsas mətnin köməkçi mətni lazımdır, elə deyilmi? Bax əsas mətn Nildan çay, elə deyim. Baxın, Nil çayının daşmasından gedir söhbət. Daş Masa. Sonra əsas Nil çayını daşanda gətirdiyi xeyirdən danışırdı, elə deyilmi? Amma digər mətndə yenə çayın daşmasıdır. Amma gətirdiyi ziyanından söhbət gedir. Baxın sən, hər gün orta cəhət nədir? Çay daşır. Baxın, çay daşır. Yəni orta cəhət kimi çayın daşması götürə bilər, elə deyilmi? 30. Bütün dirəyin vermiş sözü əsasını cəhət tamamlayın. Gəlin, bütün dirəyin vermiş sözü baxalım, orasını tamamlayalım. Demək, bu da onda irəli gəlir ki, sentyabr ayında Nilin bir başlanğıcı olan Mavin mənbə güclü yağışla yağır. İrəli gəlir, bu məcazdır, elə deyim. İrəli gəlməsi məcazdır. Demək, biz məcazın altına bir dənə işarə qoyduq. Digər mənada cümlədə işlədik. Digər mənada işlədə bilər. Tox cümləsini yazıram ki, mən evə gəlirəm. Gəlirəm. Baxın, məcaz mənədir digər mənada. Yəni, həqiqidirsə məcazı, məcazı həqiqi. Burada məcazı olduğu üçün onu digər mənada həqiqi işlətdim. Baxın, mən evə gəlirəm. Belə dəyərli abituriyentlərimiz, diqqətinizə görə təşəkkür edirəm. İnşallah növbəti 15-ci sual izahını da sizlərə təqdim edəcək. Diqqətinizə görə təşəkkür edirəm.